Müdafiə Sənayesi Nazirliyinin zavodunda partlayış oldu. Xəsarət alanlar var. Gəncədə şagird məktəbin qarşısında qətlə yetirildi. Təfərrüatlar İTV Xəbərdə. Bakıda bəzi binalar söküləcək. Sayı onlarladır. Söküntü hansı rayonlara əhatə edəcək? Rusiya ordusu Xarkovu yenidən raket ateşinə tutdu. Ölənlər var. Hindistanda dağıtılan qədimi məscidin yerində Hindu məbədinin inşası əhali arasında qəzəb yarattı. Katıx çayının sahilindən orta əsrlərə aid olduğu ehtimal edilən qəbirlər və insan sümükləri aşkarlandı. Salam, hər vaxtınız xeyir olsun. Studiyada Nərmin Salmanovadır. Azərbaycanla Rusiya arasında iqtisadi əməkdaşlıqla bağlı nəticələr baxımından 2023-cü il uğurlu olub. Ticarət dövriyyəsinin 17,5%-i, həmçinin yük və tranzit daşımalarının davamlı artımı əməkdaşlığımızın yaxşı göstəricisidir. Bu fikirlər Prezident İlham Əliyevin Rusiya hökuməti sədrinin müavini, hökumətlər arası komissiyanın həmsədri Aleksey Averçuko qəbul edərkən səsləndirilib. Söhbət zamanı iqtisadi əməkdaşlığın geniş gündəliyə malik olduğu vurğulanıb. Qarşıda bu sahədə yeni istiqamətlər üzrə planların nəzərdə tutulduğu bildirilib. Görüşdə nəqliyyat, logistika, şimal-cənub nəqliyyat dəhlizinin təşviqi ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Fevralın 7-sində Azərbaycana keçiriləcək növbədən kənar prezident seçkiləri digərlərindən bütün ölkə ərazisinin əhatə etməsi ilə fərqlənəcək. Artıq Qarabağ və Şərqi Zəngəzurda 26 seçki məntəqəsi yaradılıb və orada 22 minə yaxın seçici qeydə alınıb. Növbədən kənar prezident seçkiləri ilk dəfə bütün ölkə ərazisini əhatə edəcək. İşğaldan azad edilən Qarabağ və Şərqi Zəngəzurda bu məqsədlə 26 seçki məntəqəsi yaradılıb. Şuşanın yerli sakinləri, şəhərdə müxtəlif işlərdə çalışan vətəndaşlarımız da seçkidə qürur və fərəhlə iştirak edəcəklərini deyirlər. Şuşa şəhərində, öz şəhərimizdə səs vermədə iştirak edəcəyik. Bu bizim üçün hər tərəfli qürurludur. İndiyə kimi məskunlaşdığımız şəhərlərdə səs verirdik. Doğru-doğru da bizim vətənimizdə, hər yer, bütün Azərbaycan bizim hamısı vətənimizdir. Ancaq Şuşada, mən Şuşa sakini olaraq Şuşada səs vermək bizim üçün daha qürurludur. Şuşamızda olduğumuz üçün, burada işlədiyimiz üçün çox qürur dururuq, yəni fərəhlənir həqiqətən də. Səs vermə də ki, elə burada Şuşada səs verməyin özü lap əladır bizdən ötürü. Bir aydan artıqdır burada işləyirəm. Seçkidə də mən çox məmnuniyyətlə bir nömrəli orta məktəbdə keçirəcək, gedib orada iştirak edəcəm. Üst tuturuq Şuşada ilk dəfə seçkilərin keçiriləcəyi məntəqəyə. Azad Şuşada seçkinin keçiriləcəyi 105 saylı seçki məntəqəsi Şuşa şəhərində yeni inşa edilmiş bir saylı tam orta məktəbdə yerləşir. Seçkilərdə 1189 seçicinin iştirakı gözlənilir. Azad olunan ərazilərdə təşkil edilən digər 25 seçki məntəqəsində olduğu kimi, burada da seçki prosesinin şəffaf və demokratik şəraitdə keçməsi üçün zəruri şərait yaradılıb. Artıq bir aydan çoxdur ki, 124 saylı Şuşa Ağdam Xocalı Xocavən seçki dairəsinə aid olan 105 saylı məntəqə fəaliyyətinə başlamışdı. Sədr, katib və üzvlər təyin olmuşdur. Mərkəzi seçki komissiyası tərəfindən məntəqəmiz ləvazimatlarla tam təchiz olmuşdur. İnanırıq ki, seçicilərimiz 7 fevral tarixində öz səslərini tam, rahat, sərbəst şəkildə istədiyi namizədlərə öz səslərini verə biləcəklər. Qeyd edək ki, azad edilən ərazilərdə yerləşən seçki məntəqələrində 22 minə yaxın seçici qeydə alınıb. Bu seçicilərin 3700 nəfəri həmin ərazilərdə daimi yaşamaq üçün köçənlərdir. 18 min nəfərdən çoxu isə tikinti quruculuq işlərində çalışan vətəndaşlardır. Şöhrət Eyvazov, Zaru Məhərrəmov, Aysən Ələkbərova, İTV Xəbər, Şuşa. Davam edirik. Bugün səhər Gəncədə məktəblərdən birinin qarşısında qətl törədilib. Məktəbə daxil olmaq istəyən kənar şəxs 11-ci sinif şagirdini bıçaqlayıb. Yeniyetmə xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Hadisə şəhərin 8 saylı tam orta məktəbində baş verib. Belə ki, məktəbə daxil olmaq istəyən kənar şəxs məktəbin 11-ci sinif şagirdi 2007-ci il təvəllüd Raul Rəhimzadəyə xəsarət yetirib.
Yeniyetmə xəstəxanaya çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Hadisə şagirdlərin gözü önündə baş verib. Şahidlərin sözlərinə görə əməli törətməkdə şübhəli bilinən yeniyetmə də əvvəllər bu məktəbdə təhsil alıb. Nadin şagird olduğundan və daim həm yaşıdları ilə mübahisə etdiyindən valideynlərin ərizəsi ilə məktəbdən kənarlaşdırılıb. Uşaq məktəbdə cığanlıq elidi. Bir belə boyuma çıxılıb olur. Məktəbi dağıdı. Axır uşağı eşitdim sonra məktəbdən çıxardıblar. İndi də xalqın şuanı bədbaxt elədi. Lazım idi bu. Təhsil Nazirliyinə, birbaşa Təhsil Nazirliyinə səsləndim ki, ölçü götürülsün. Mən xəstə adamam. Mən evdən bura nətər gəlmişəm. Siz dediniz bura uşağı tanıyırdınız. Bəli. Mən özüm də bir də mənim uşağımla sporlaşıb o. 8 nömrəli məktəbdə də 2 uşağım oxuyur. Bu məktəbdə 102-ci dəfədir bu hadisə baş verib. İçəri girirsən ağzı yumurlar ki, burada yox, bu buranın sinifinə aid deyil. Necə sinifinə aid olmayan bir uşağın içəridə işi ola bilər? Bu məktəbə aid olmayan bir uşağın içəridə işi ola bilər sizcə? Və mənim qızım şokdadır hələ də. Baş verən hadisə ilə bağlı Gəncə Daşkəsən Regional Təhsil İdarəsindən bildirdilər ki, biz araşdırma apardıq məktəbdəki olan müraciətlərə və onlar arası hər hansı bir ədavətin olduğu müəyyən olunmuyor. Bütün məktəblərdə profilaktik tədbirlər gedir. İstər hüquq mühafizə orqanlarla birlikdə, istər icra hakimiyyətinin yetkin yaşına çatmayanlar işləri və hüquqların müdafiə üzrə komissiya ilə birlikdə maarifləndirmə tədbirləri də gedir. Məktəblərdə nəzarət tədbirləri gedir və məktəbin daxilinə kənar şəxslərin girişi hər zaman qarşısı alınır. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qətli törətməkdə şübhəli bilinən 17 yaşlı yeniyetmə saxlanılaraq istintaqa təqdim edilib. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Gəncə. Respublika Perinatal Mərkəzində baş verən yanğından sonra kliniki tibbi mərkəzə köçürülən uşaqlardan ikisinin dünyasının dəyişməsinə dair xəbər yayılıb. Kliniki tibbi mərkəzdən İTV xəbərə bildirilib ki, yayılan məlumat həqiqəti əks etdirmir. Ötən gün və bugün mərkəzdə uşaq ölümü qeydə alınmayıb. Xatırladaq ki, Perinatal Mərkəzdə yanvarın 9-unda 4 körpənin ölümü və bir neçə nəfərin tüstüdən zəhərlənməsi ilə nəticələnən yanğın baş verib. Hadisə ilə bağlı 3 vəzifəli şəxs cinayət məsuliyyətinə cəlb edilib. Müdafiə Sənayesi Nazirliyinin Şirvan Araz zavodunda texnoloji proses zamanı istehsalat qəzası baş verib. Nəticədə zavodun 3 əməkdaşı, 32 yaşlı Elçin Babayev, 23 yaşlı İsmail Muradov və 24 yaşlı İlham İmanov xəsarət alıblar. Onlar Şirvan Şəhər Mərkəzi Xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Müraciət olunan şəxslərdə sol əlin deməli kəsilmiş çırılmış yarası, digərində alın nahiyəsinin kəsilmiş çırılmış yarası, digərində baratralma diaqnozu qoyulmuşdur. Xəstələrə tərəfimizə yardımlar göstərilmişdir. Hal-hazırda vəziyyətləri stabildir. Salyanda iki avtomobil toqquşub. Hadisə köhnə Ələt Astara magistral yolunun şəhər ərazisindən keçən hissəsində qeydə alınıb. Qəza nəticəsində iki nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Onlardan biri Salyan Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Masazır qəsəbəsindən Memar Əcəmi metro stansiyası istiqamətində hərəkət edən 525 nömrəli avtobusun bir neçə gün öncə sosial mediada videosu paylaşılıb. Görüntülərdə nəqliyyat vasitəsinin bir tərəfə doğru əyilmiş halda hərəkət etdiyi görünür. Sözü gedən marşrutun sərnişinləri əməkdaşlarımızla söhbətlərində pik saatlarda yaranan bu cür təhlükəli hallar avtobusun gec-gec gəlməsindən və nasaz olmasından şikayətləniblər. Dəfələrlə olur da burada. Xalq, millət qalır yerdə. Yəni, hər gün bu halla üzləşir? Hər gün, hər saat, hər dəqiqə. Bir də ki, avtobusun əyildiyini də gördük. Belə hallarda tez-tez olur. Dəfələrlə burada astronovkalarda hələ avtobusdan sərnişinləri töküblər yerə. Dəfələrlə. Şahid yona, bəli. Son zamanlar bir ayda haradasa istifadə edirəm, hə, yararsız vəziyyətdədir aşığı. Hansı hallarda üzləşmək olur, içində minmək mi olmur, yoxsa ne? Minmək olmur, çox sıxlıq olur, interval aralığı, ardıcılığı çox olsa yaxşı olar. Söhbət bu dəfə 525 nömrəli avtobusdan gedir. Bu avtobus demək olar ki, 5 dəqiqədən bir gəlir. Amma intervalın kiçik olması sizi aldatmasın. Çünki avtobus 2-2, bəzən 3-3 gəlsə də, onlardan əksəriyyəti Zəngilan şəhərciyinə, cəmi bir neçəsi isə şəhərə tərəf hərəkət edir.
Sərnişinlərin sözlərinə görə Masazır Əcəmi metro stansiyası istiqamətində hərəkət edən bu avtobusların nasaz vəziyyətdə olması azmış kimi, hər dayanacaqda bir neçə dəqiqə dayanması getdiyi ünvana gecikənlərin əsəblərini tarıma çəkir. Avtobus saatı bir saata gəlir Əcəmidən bura. Yəni azsa bu dolmun boş vaxtı yoxdur. Yəni çox narahatçılıq, çox əsasında çox rahatçılığı yoxdur. Demək elə ki, təhlükə ilə gedib gəlirik. Ən böyük təhlükə isə günün pik saatlarında yaşanır. Məsələ ilə bağlı daşıyıcı şirkətdən deyildi ki, problemindən xəbərdardılar. Bunun üçün günün pik saatlarında xəttə 9 rezerv avtobus buraxılır və onların qrafikə uyğunlaşması üçün avtobuslar hər dayanacaqda 20-30 saniyə kimi gözləməli olur. Şirkətdən təhlükəli vəziyyətdə hərəkət edən görüntülərlə bağlı da açıqlama verildi. Bildirildi ki, avtobusun o vəziyyətdə hərəkət etməsinin başlıca səbəbi qəsəbənin müəyyən hissələrində yolların yararsız halda olmasıdır. Sözü gedən avtobuslarla bağlı cavabdeh qurum Yerüstü Nəqliyyat Agentliyindən isə bildirildi ki, 17 avtobus 8 dəqiqə intervalla sərnişinlərə xidmət göstərir. Günün pik saatlarında avtobusun keçdiyi küçə və prospektlərdə, Masasır qəsəbəsi Şamakink adlanan ərazidə müşahidə edilən sıxlıq səbəbindən marşrut xəttində ləngimələr yaranır. Qeyd edək ki, daşıyıcılarla mütəmadi olaraq keçirilən görüşlərdə onlar qarşısında gündəlik xəttə çıxan nəqliyyat vasitələrinin sayının sərnişin tələbatına uyğun tənzimlənməsi və hərəkət cədvəlinin ciddi riayət olunması ilə bağlı məsələ qaldırılır. O da vurğulandı ki, hazırda yeni avtobusların alınması istiqamətində danışıqlar aparılır. Yaxın müddətdə müqavilə bağlanması nəzərdə tutulur. Nə deyirik? Ümid edək, nəzərdə tutulan müqavilə yolda hər hansı bir faciə baş verməyənə kimi imzalanır. Səbinə Şükürova, Arif Həsənov, İTV Xəbər. Paytaxtda 65 bina söküləcək. İlkin mərhələdə söküləcək binalar Binəqədi, Xətai, Nizami, Nəsimi, Sabunçu və Səbay rayonlarında yerləşir. Nazirlər Kabineti bununla bağlı işçi qrupu yaradıb. Söküləcək binaların bir çoxu qəzalı vəziyyətdədir. Artıq həmin binalarla bağlı sənədlər Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə göndərilib. Hazırda komitə digər yeri qurumlarla birgə inventarlaşdırma işləri aparır. Söküləcək binalarda mənzillərin sayı, onların sahəsi və nə qədər sakinin yaşaması ilə bağlı dəqiqləşdirmə işləri görülür. Binaların sakinlərinin əksəriyyəti maliyyə vəsaiti ödənilməklə köçürüləcəklər. Katıx çayının sahilindən orta əsrlərə aid olduğu ehtimal edilən qəbirlər və insan sümükləri aşkarlandı. Hindistanda dağıdılan qədimi məscidin yerində Hindu məbədinin inşası əhali arasında qəzəb yaratdı. Rusiya ordusu Xarkovu yenidən raket atəşinə tutdu, ölənlər var. Balakəndə Katih çayının sahilində kütləvi məzarlıq aşkarlanıb. Tapılan insan sümüklərinin orta əsrlərə aid olduğu ehtimal edilir. Arkeologlar faktların dəqiqləşdirilməsi üçün daha geniş təhqiqata ehtiyac duyulduğunu bildirirlər. Kənd sakinlərinin köməyi ilə qəbirlərin aşkarlandığı çay yatağına çatdıq. Sakinlərin dediyinə görə ötən əsrin 80-ci illərindən sonra Katih çayının hazırki mənbəyi bu əraziləri yararsız vəziyyətə salıb. Əvvəllər ərazidə insanlar tütün əkib bostan becəriblər. Həmin vaxtlar burada nə insan sümüklərinə rast gəlinib, nə də ki qəbirlərə. Çay yatağını dəyişdikdən və sel suları ərazini yuyub dərinləşdirdikdən sonra bu cür mənzərə yaranıb. Mən biləndən burada çay o olmuyor. Çay gedibdir neçə kilometr o yana. 80-85-ci, 79-ci, ondan qabağa da biz uşaqlığında biz qoyun otaran çöllər olubdu bura. 88-ci su apardı buraları. Ondan sonra buralar qalıbdır. Çeyraqda bu qabirləri aşkarladıq. Dedilər ki, türmənin nə idi? Türmənin də qabirləri bu ola bilməz. Ona görə ki, türmənin ölənləri o yanda yerini biz bilirik, hara bastırılıbdır. Qəbirlər aşkar ediləndən sonra çay yatağı təmizlənir və torpaq qatı yığılır ki, əraziləri sel suları yuyub aparmasın. Burada müşahidə aparan Amiyar Şəkir Regional Elmi Mərkəzin tarix, arxeologiya və epiqrafiya şöbəsinin əməkdaşları çürüməkdə olan sümükləri ilkin tədqiq etdikdən sonra qəbirlərin heç son 100 ilə aid olmadığını dedilər. Bu abidələrin bu əksəriyyəti qəbir daşları
Daşqutu qəbirləridir. Daşqutu qəbirləri də Sontunc Erkən Dəmir dövründə, antik dövrdə və ümumiyyətlə erkən orta əsrlərdə, hətta İslamın ilkin dövrlərində də mövcud olmuşdu. Düzdür, bəzi qəbirlərdə qibliyə doğru görünən qəbirlər var, məzardaşlar. Amma lakin arxeoloji qazıntılar aparılmasa, ümumiyyətlə köçlü şəkildə burada arxeoloji tədqiqatlar getməsə, hansı dövrə aid məzar olduqları məlum eləmək, yəni demək mümkün deyil. Arxeologların fikrincə, ərazidə müvafiq qurumlar qazıntılar aparmalı, qəbirlər açılmalıdır. Yalnız bundan sonra dəqiq qənaətə gəlmək olar. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Balakən. 30 il Azərbaycan ərazilərinin işğal altında qalmasını görməzdən gəldilər. Beynəlxalq hüququ müdafiə etməli olmalıykən özlərini o yola qoymadılar. Azərbaycanın öz gücü ilə ərazilərini azad etməsi indi ermənipərəst mövqe sərgələyən beynəlxalq qurumları və bəzi dövlətləri üzündən çıxarır. Həqiqətləri, faktları təhrif etməkdən çəkinməyən bu dəfə Avropa İttifaqı Komissiyasının vitse-prezidenti Josep Borrell idi. Avropanın siyasi institutlarının Azərbaycana qarşı total hücumları səngimir. Avropa Parlamentinin ardınca Avropa Şurası Parlament Assambleyası da Azərbaycanın ərazi bütövlüyünü həzm edə bilməyərək qərəzini nümayiş etdirib. Belə ki, bu qurum Azərbaycanın səsini dondurmaq təşəbbüsü ilə çıxış edib. Ən acınacaqlı hal isə qatı ermənipərəst mövqeyi nümayiş etdirən Fransaya Almaniyanın da qoşulmasıdır. 23-cü ilin oktyabrın 12-sində orada bir qətnamə qəbul olundu, yadınızdadırsa, məhz sentyabrdakı hadisələrlə bağlı. Və qeyd edilmişdi ki, Azərbaycan müvafiq addımlar atmalıdır. Hətta tövsiyələr də var idi, bir tövsiyə də var. Əgər o addımlar atmasa, onda onlar məhz bu məsələni, yəni Azərbaycan nümayəndə heyətinin mandatının məhz qış sesiyanın birinci günü müəyyən mənada onun dayandırılması ilə bağlı müvəqqəti olaraq ən azı o məsələni qaldıracaqlar. Avropa İttifaqı Komissiyasının vitse-prezidenti Josep Borrell isə açıqlaması ilə təəccübləndirmədi. Belə ki, o, qurumun xarici işlər nazirlərinin iclasından sonra jurnalistlərə açıqlamasında deyib ki, Azərbaycanın Ermənistana qarşı ərazi iddiası var. Onun sözlərinə görə, Ermənistanın ərazi bütövlüyünün hər hansı formada pozulması qəbul edilməzdi və bu, qurumun Azərbaycanla münasibətləri üçün ciddi nəticələrə səbəb olacaq. Bu proseslərə Avropa İttifaqı əksinə kömək eləməlidir və burada hər iki tərəfə tamamilə bərabər bir münasibət sərgiləməlidir. Burada isə müəyyən mənada qərəzlilik öz əksini tapır. Bir tərəfdən çox şübhəli görsənir. Yəni burada Avropa İttifaqı özü maraqlıdırmı ki, belə bir vəziyyət yaratsın ki, məhz həmin bölgədə qalsın? Borrellin iddialarına Xarici İşlər Nazirliyi də sərt cavab verib. Rəsmi Bakı Avropa İttifaqının Ali Nümayəndəsinin iddialarını rədd edib və qeyd edib ki, Avropa İttifaqı Azərbaycana qarşı hərbiləşmə və təcavüzkar siyasəti qızışdırır. Bildirilib ki, Borrellin Azərbaycana qarşı səsləndirdiyi fikirlər əsassızdır və bu cür hədələyici retorika Azərbaycan-Avropa İttifaqı münasibətlərini daha da gərginləşdirən ikili standartların bariz nümunəsidir. Bütün müharibələrin ən məsum qurbanlarından biri də heyvanlardır. Hazırda Ukraynalı polislər sahibsiz, sığınacaqsız qalan atlara qulluq edir. Bədənində qəlpələr qalan və açıq yarası olan atların baytara ehtiyacı var. İki ildə müharibə şəraitində yaşayan sakinlər bacardıqları qədər onlara baxmağa özlərinə borc bilirlər. Minlərlə can alan Rusiya-Ukrayna müharibəsindən heyvanlarda nəsibini alır. Ukraynanın şərqində, hər qarşında müharibənin ağır izləri əks olunan Xarkovda 28 at sahibsiz qalıb. Sığınacaqsız qalan heyvanları yerli polis bölməsinin əməkdaşları himayəyə götürüb. Atların qayğısına qalanlardan biri də 31 yaşlı Denisdir. Beş aya yaxındır ki, bu atlara qulluq edirik. Könüllülər də bizə heyvanlara baxmağa kömək edirlər. Atların dərmanlara, vitaminlərə ehtiyacı var. Onlar artıq uzun müddətdir ki, baytar müayinəsindən keçirilmirlər. Denisin sözlərinə görə polis əməkdaşları atlara sahibləri taplana qədər qulluq etmək niyyətindədirlər. Oleksiy adlı mehter əvvəlcə öz imkanları ilə sahibsiz atlara qulluq etməyə çalışdığını söyləsə də, son aylarda polisin dəstəyi ilə heyvanların vəziyyətinin yaxşılaşmağa başladığını bildirir.
Müharibə davam edir. Atlardan yaralananlar da var, tələf olanlar da. Yaralı atlardan ikisi artıq sağalıb. Birinin isə hələ də açıq yarası var. Burada qəlpələr var, görürsünüz? Biz onlardan yalnız birini çıxara bilmişik. Axı, heç birimiz baytar deyilik. Bu atları isə peşəkar müayinə və müalicə lazımdır. Yerli əhali də çıxılmaz vəziyyətdə qalan heyvanlardan köməyini əsirgəmir. Sakinlər 2 ilə yaxındır müharibə şəraitində yaşamalarına baxmayaraq, vəsaitlərinin bir hissəsini onlara ayırmağı özlərinə borc bilir. Bir neçə dini inancın birləşdiyi Hindistanda əsrlərdir mövcud olan və 32 il əvvəl fanatiklər tərəfindən dağıdılan məscidin yerində indi Hindu məbədi inşa edilib. Ölkənin Ali Məhkəməsi bir neçə il əvvəl söküntünün qanunsuz olduğu barədə qərar çıxarsa da, ərazidə məscid deyil, məhz Hindus məbədi tikildi. Hesab edilir ki, bu 10 illik hakimiyyətdə olduğu müddətdə Hindistanı dünyəvi demokratiyadan fərqli bir Hindu dövlətinə çevirməyə çalışan Narendra Modi'nin seçki kampaniyasının başlanğıcıdır. Təxminən 300 milyon avro xərclənən 50 metr hündürlüyündə məbədin təntənəli açılışı müsəlman əhalinin qəzəbi ilə nəticələnib. Hindistanın Ayodhya şəhərində ölkənin baş naziri Narendra Modi'nin iştirakı ilə yeni məbədin açılması bir mənalı qarşılanmayıb. Məsələ burasındadır ki, yeni məbəd 16-cı əsrdə Baburilər dövründə inşa edilən və bir vaxtlar Hinduslar tərəfindən dağıdılan məscidin üzərində inşa olunub. Radikal Hinduslar 20-ci əsrin sonunda davamlı aksiyaları ilə Hindistanın müsəlman sakinlərinin bu çox əsrli ibadət ocağının varlığına son qoya biliblər. Məscid ətrafında mübarizə 1992-ci ildə daha qanlı məcraya yönəlib. Elə həmin ildə bu tarixi abidə tamamilə dağıdılıb. Radikal hinduslarla məkanı qorumaq istəyən müsəlman fəallar arasında toqquşmalarda təxminən 2000 insan həyatını itirib. Onların əksəriyyəti müsəlman idi. Həmin məscidin sökülməsinin kədərini biz hələ də yaşayırıq. Kiminsə evini əlindən alsan təbii ki, o üzüləcək, elə deyilmi? Kiminsə ibadət yeri, imanı təhlükə altında olarsa, bu ancaq kədər gətirəcək. Lakin insanlar qanuna uyğun yaşayır. Bununla belə, məscidin dağıdılmasının acısı müsəlmanlar üçün həmişə təzə olacaq. Heç nə bizə bunu unutdura bilməz. 2019-cu ildə hətta Hindistanın Ali Məhkəməsi məscidin dağıdılmasını qeyri-qanuni akt kimi dəyərləndirsə də, hakimiyyət orqanları qərara hörmət etməyərək məscidin olduğu ərazini hindusların sərəncamına verib. Müsəlmanlara isə məscid tikmək üçün başqa ərazi təklif edilib. Müsəlmanlar həmin məscidin tikilməsini gözləyərkən minlərlə hindus inanclı şəxs artıq yeni məbədi ziyarət edə bilib. Mən buradan ayrılmaq istəmirəm, qalmaq istəyirəm. Tanrı Rama layiqli yerindədir və biz buna şadıq. Yanvarın 8-dən şəhərdəyik və hələ də getmək istəmirik. Çox xoşbəxtik. Bugün bunu görə biləcəyimizə heç inanmağım gəlmir. Təəssüratlarım o qədər güclüdür ki, hisslərimi sözlə ifadə edə bilmirəm. Əslində, qədim məscidin yerində Hindus məbədinin tikilməsi dini tarixi məsələ ilə yanaşı xeyli dərəcədə seçici səsini qazanmaq istəyən siyasətçilərin insanların dini inanclarından istifadə etməsi kimi də dəyərləndirilir. Çünki məbədin açılması Narendra Modi'nin 2014-cü ildə baş nazir seçilən zaman verdiyi əsas vədlərdən biri idi. Şəhərdə baş verənlər onu Hindus Vatikanı kimi göstərə bilər. Narendra Modi məbədin tikintisinə nail olmağını təşviq etmək üçün heç bir fürsəti əldən verməyəcək. Məbədin açılışı Hindistanda keçiriləcək seçkilərdə 3-cü müddətə yenidən seçilmək istəyən Narendra Modi'nin seçki kampaniyasının mühüm hissələrindən biridir. Yeni seçkilərin mayda keçiriləcəyi gözlənilir.
Çinin cənub-qərbində Yunnan əyalətinin dağlıq hissəsində baş verən torpaq sürüşməsi nəticəsində ölənlərin sayı 20-yə çatıb, 24 nəfər itkin düşmüş hesab edilir. Təbii fəlakətdən ən çox zərər görən Lənşu kəndində mindən çox xilas edici şaxtalı qarlı hava şəraitində axtarış xilas etmə işlərini davam etdirir. Torpaq altından çıxarılan 2 nəfər xəstəxanaya yerləşdirilib. Bölgədə ekstremal hava şəraitinin bir neçə gün davam edəcəyi proqnozlaşdırılır. Qlobal istiləşmə buzlaqları əriyərək okean suyunun səviyyəsinin artması ilə nəticələnə bilər. Mümkün təhdidlərdən məlumatı almaq üçün Antarktikanın buz örtüyünün zamanla necə dəyişdiyini dəqiq müşahidə etmək üçün alimlər buz xəritəsini hazırlamağı planlaşdırırlar. Antarktika yenə tədqiqat hədəfidir. Bu dəfə araşdırmalar ərazinin buz örtüyünün xəritəsinin hazırlanması məqsədi daşıyır. Əsas hədəf Antarktikanın dəqiq və dolğun topoqrafiyasının tərtib edilməsi üçün lazımi məlumatların toplanmasıdır. İqlim dəyişikliyi üzrə hökumətlər arası panelin məlumatına görə dünyanı təhdid edən qlobal istiləşmə nəticəsində Antarktikadakı əbədi buzlaqlar əriyərək okeanda suyun səviyyəsinin dəfələrlə artmasına səbəb ola bilər. Buzdan əks olunan siqnalları göndərən 8 kanallı radar sistemindən istifadə edirik. Bu bizə buzun qalınlığı kimi bir çox amilləri müşahidə etməyə imkan verir. Antarktika ətrafında oxşar tədqiqatları davam etdiririk. Məqsədimiz Antarktikada əriməyə başlayan nəhəng buz kütlələrinin okeana doğru irəliləməsini məhdudlaşdırmaqdır. Dəniz səviyyəsindəki artımın hesablamalarında böyük qeyri-müəyyənliklər var. Bunun təxminən 50% məhz Antarktikadakı buz örtüyünün payına düşür. Dünya okeanda suyun səviyyəsinin artımı adalar və materiklərin sahilyanı əraziləri üçün real təhlükə deməkdir. Tədqiqatçılar ölkələri artan təhlükə fonunda səyləri birləşdirərək əməkdaşlıq etməyə çağırırlar. Artıq Almaniya, Finlandiya, Çin, Yaponiyada daxil olmaqla 23 ölkə çağırışa qoşulub. Ekvadorda hərbçilər donuz fermalarından birində dəyəri 1 milyard dollardan çox olan 22 ton kokain aşkar ediblər. Əməliyyat 6 aylıq planlaşdırma və müşahidədən sonra baş tutub. Narkotik vasitənin təyyarə ilə Asiya, Avropa, Şimali və Mərkəzi Amerika bazarlarda çatdırılmasının planlaşdırıldığı ehtimalı olunur. Xatırladaq ki, 2022-ci ildə Ekvadorun təhlükəsizlik qüvvələri Avropa dəniz limanlarına göndərilməsi planlaşdırılan rekord həcmdə 210 ton narkotik maddə müsadirə ediblər. Yəqin ki, hər kəsə hazır ki, hava şəraitinin nə vaxta kimi davam edəcəyi bağlıqlıdır. Elə bununla bağlı bir xəbərimiz var. Belə ki, Bakıda və Abşeron yarımadasında, habelə bölgələrdə hava şəraitinin arabir yağıntılı olacağı, bəzi yerlərdə sulu qar, qar yağacağı, ayrı-ayrı yerlərdə intensivləşəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə deli sabit, küləkli və yağıntılı hava şəraitinin yanvarın 24-ü gündüzə kimi davam edəcəyi gözlənilir. Bakıda və Abşeron yarımadasında yanvarın 24-ü gündüzədək şimal-qərb küləyinin 15-20 m/s, arabir 23-28 m/s-də güclənəcəyi gözlənilir. Gecə və səhər yağıntıların intensiv olacağı ehtimalı var. Havanın minimal temperaturu 24-də və 25-də 0-2 dərəcə şaxta olacaq. Bölgəmizə gəldikdə Azərbaycanın rayonlarında, eləcə də Qarabağ və Şərqi Zəngəzur bölgəsində yağıntılı hava şəraitinin yanvarın 24-ünədək davam edəcəyi gözlənilir. Belə ki, bəzi yerlərdə yağıntılı olacağı, sulu qar qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların intensiv olacağı ehtimalı var. Qərb küləyin 15-20 m/s, ayrı-ayrı yerlərdə arabir 23-28 m/s-dək güclənəcəyi gözlənilir. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı inəcək. Güclü küləkli və yağıntılı hava şəraiti ilə əlaqədar yollarda görünüşün məhdudlaşacağı ehtimal olunur. Efirimiz idman xəbərləri ilə davam edir. Hər vaxtınız xeyir olsun, Elnur. Axşamınız xeyir olsun, Nərmin. İdman aləmində nə kimi xəbərlərlə gəlmisiniz? Bugün futbol üzrə Azərbaycan Premier Ligasında 19-cu turun artıq son oyun günüdür. Bir qarşılaşma yekunlaşıb, Sumqayıt səfərdə Qəbələni minimal hesabla məğlub edib. Bu dəqiqələrdə isə turnir cədvəlinin lideri Qarabağ öz meydanında Araz Naxçıvan üzərində 3-1 hesablı qələbə qazanmaqdadır. Qarşılaşmada son dəqiqələr oynanılır. Digər xəbərlərimiz də olacaq daha ətraflı ITV İdmanda. O zaman buyurun, söz sizdədir. Təşəkkürlər. Belə Nərmin, İTV İdmandan bugünlük bu qədər. Təşəkkürlər Elnur, hörmətli tamaşaçılar. İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Efirimiz həmkarım Orxan Fikrətoğlunun təqdimatında Halbuki proqramı ilə davam edəcək. Bizi izlədiyiniz üçün təşəkkürlər.